Könlümüz vətən, sözümüz vətən, fikrimiz vətən, zikrimiz vətən, vətəndən sarı bizim işimiz, vətəndən sarı hər yerişimiz. Yolumuz da belə vətəndən keçir, vətəndə gəzir, vətəndə yiyir, vətəndə içir, vətəndə baxır, vətəndə görür, vətəndə sevir, vətəndə seçir, vətəndən başqa heç nəyi görmür. Vətəndən başqa heç nəyi duymur, vətəndən başqa heç nəyə uymur. Bu dörd divarda bir hava əsir, o bir hava burada hər şeyi bitir, hər şeyi kəsir. O təhcə bir havadır, vətən havası. Salam əziz seyircilər, bir daha xoş gördük sizi. Dünyanın başa başında olan soydaşlarımız, xoş gördük sizi, arzulayıram həmişə hər yerdə ki varsınız, hər harada ki varsınız, xoş günlər yaşayasınız. Çox sağ olun. Hər gününüz xeyrə açılsın deyirəm, hər gecəniz aydın olsun deyirəm, mənim gözəl tamaşaçılarım. Bəli, həyatımızı yaşayırıq və yaşadıqca çox şeylər dəyişir bizim həyatımızda. Ancaq dəyişməyən şeylər də var. Mən deyərdim Yanar bəy, o dəyişməyən şeylərdən biri də əsl musiqidir. Bəli, əsl musiqi əbədi yaşayır. O musiqi ki, səssiz duyğularımız onun köməyi ilə dil açıb danışır, bizi gözəl düşünməyə vadar eləyir.
O münasibətlə də əzizlərim, bugün gözəl sənətkarlarımızı, musiqiçilərimizi sizlərlə bir yerdə olmaq üçün, bu gözəl enerjini sizlərlə paylaşmaq üçün bura dəvət eləmişik. Bu gözəl proqramımıza, Vətən Havası proqramına dəvət eləmişik. Həmişə olduğu kimi Yanar bəy, mən ilk öncə istəyirəm musiqiçilərimizi tamaşaçılarla tanış eləmək. Başlamaq istəyirəm bizim gözəl bəyimizdən Anar bəy. Qarmon ifaçısıdır. Anar Neftullayev. Xoş gəlmişsiniz Anar bəy. Çox xoşdur sizi burada görmək. Bizdə sintezator deyirlər, sizdə də Keyboard. Alətinin ifaçısıdır. Oruc Orucov. Siz də xoş gəlmişsiniz. Sağ olun. Sizi də burada görmək çox xoşdur. İlk dəfədir bizim bu proqramda olursunuz siz də Anarda. Ancaq Ramin bəy, mən deyərdim ki, əvvəlki proqramlarda da bizlə bir yerdə olub, musiqiçilərlə bir yerdə olub. Qulağımızın eşidə biləcəyi hər bir səsdə, əzizlərim, ritm var, bilirik. Və bugünkü musiqilərin ritmini ifa eləyəcək Ramin bəy. Ramin, xoş gəlmişsən əzizim. Ramin Abdullayev. Bizim bir gözəl bəyimiz orada oturub, belə matdım-matdım bizə baxır. Hətta əlini də yaralayıb. Bir qəzaya düşüb, ancaq olsun. Olsun, ancaq ki, çox fədakar bir oğlan. Dedik, bəlkə bu saxlayaq, bu veriş. Dedi, yox, Əlmət xanım, mən gəlmişəmsə, mən gözəl tamaşaçılarla bir yerdə olmaq istəyirəm. Bu gözəl musiqiləri sizlərlə bölüşmək istəyirəm. Dedim, nə xoş, nə olar? Olsun, əsas odur ki, əsas özünüz varsınız, səsiniz var, ruhunuz yerindədir. Rövşən Əziz. Rövşən Əziz Gülara Əliyev adına Danuzu ansamblının solistidir. Çox xoş gəlmişsiniz, Rövşən. Xoş gördük sizləri. Çox xoş sizi burada görmək. Çox gözəl, yəni tamaşaçılarımız sizi ekranlardan izləyib, çox gözəl səsiniz var, çox lirik, bir tembrə malik bir müğənnisiniz. Sağ olun ki, varsınız. Çox xoş gəlmişsiniz və çox xoşdur burada görmək sizlə. Keçmiş olsun deyilir. Allah köməyiniz olsun. Mən də sizləri salamlayıram. Bu musiqisi qardaşlarımla birgə bu gözəl verilişinizə bizi dəvət eləmişsiniz. Bəli. Çox gözəl hava var burada. Maşallah. Əlbəttə ki, sizin kimi gözəl insanları görəndə ruhumuz biraz da yaxşı olur. İndi şükür Allaha ki, yəni canımız salamatdır, səsimiz yaxşıdır. İnşallah gözəl musiqilərlə tamaşaçılarımızı sevindirərik. Bizim də istədiyimiz odur ki, əsas odur ki, özümüzdə olaq. Bəli. O çox böyük işdir. Yəni onu bacarmaq çox böyük işdir, özümüzdə olmaq. Mən istəyərdim sizdən bir gözəl bir musiqi alaq. Mənim gözüm istə, inşallah bir gözəl retro musiqimizdən ifa eləyim, bulaq üstə gedən gözəl. Bu gözəl mahnından inşallah bir oxumağımıza giriş eləyək. Thank you.
çıxan günəşim parlaqsan sən, amma əsər yoxdur səndə hərarətdən. Qışda çıxan günəşim parlaqsan sən, amma əsər yoxdur səndə hərarətdən. Soyuq olma bu qədər qulaq üstə gedən gözəl. Soyuq olma bu qədər qulaq üstə gedən gözəl. Məni heyran edən gözəl, heyran edən gözəl. Məni heyran edən gözəl, heyran edən gözəl. Güzel ifa. Mən istərdim ürəyimdən bir şeir keçdi. Oruç qardaşımızın ifasından istərdim onu. İlk baharı aparılmış, dartım-dartım budağından qoparılmış, bir pöhrənin sızıltılı yeri kimi yerin qalıb ürəyimdə. O pöhrənin ilk şövqündən mehrin qalıb ürəyimdə. Yanıb-yanıb cızdaq olan, qarası ağappaq olan, əhəng daşı özəyində alovlara tab eyləmiş fındıq boyda bir xal kimi yerin qalıb ürəyimdə. O cəhənnəm əzabından sehrin qalıb ürəyimdə. Öz içində dərd itirən, öz içində dərd itirən, qabıq-qabıq üz gətirən bir çinarın gövdəsində dərin çapıq yeri kimi yerin qalıb ürəyimdə. Ağrıların, əzabların qəhrin qalıb ürəyimdə. Daha heç vaxt uçmayacaq, daha heç vaxt uçmayacaq, bir də qanad açmayacaq o göylərin səfasından, o güllərin vəfasından bircə naxış, bircə lələk yerin qalıb ürəyimdə. Açılmaz bir düyün kimi sirrin qalıb ürəyimdə. Açılmaz bir düyün kimi sirrin qalıb ürəyimdə. Ürəyim. Nə gözəl. Çox sağ olun. Doğrudan yaşayın. Eşq olsun. Eşq olsun, eşq olsun. Çox sağ olun. Gözəl səsinizlə, gözəl dişləmənizlə. İçimdən keçdir Rövşən. Gözəl, gözəl. Şey, nə qədər gözəl olsa da, Həlimət xanım dişləməsi ilə ona neçə qat gözəllik qatır. Çox sağ olun. Allah çox sağ olun. Siz sağ olun. Rövşən bəy. Hacı. Nəyiniz var? Mən bildiyimə görə sizin gözəl, mənim çox sevdiyim bir musiqi var. Yəni ki, siz də, tamaşaçılar da onu çox sevər. Həm də o musiqi burada demək olar ki, hələlik oxunmayıb. Çoban qızı idi deyəsən. Mənim gözüm istəyir. Mən bir neçə yerlərdə bəli ifa etmişəm. Mən çox sevdiyim musiqi. Əlbəttə, böyük məmnuniyyətlə. Sizlərin şərəfinə, bütün tamaşaçılarımız, seyr edənlərin şərəfinə ifa eləyərik. Buyurun.
çobandızını gördüm elinde kayçı. Eşki ve canan ölürem derdinle. Düşmüş heyem eşkine canan ölürem derdinle. Eyle bu derdime derman ölürem derdinle. Şem-i tek həsrət ruhində vücudum əriyib. Şəm-i tək həsrət ruhində vücudum əriyib. Qalmayıb məndə dəxi can, ölürəm dərdindən, ölürəm dərdindən. Gözəlim, rəhmə ilə yandırma fərağında məni. Gözəlim, rəhmə ilə yandırma fərağında məni. Çox çətindir qəmi hicran, ölürəm dərdindən. Demirəm gül yanağından, gən ayağından öpüm, xaki payəndə verim can, ölürəm dərdindən.
lütfinin kəsmə şəfayidən o zülfünlə gülüm. Lütfinin kəsmə şəfayidən o zülfünlə gülüm. Halımım eyləmə pünhan, ölürəm dərdindən xına qoyum əyağına əlinə. Xına qoyum əyağına əlinə, danışanda mayın oldum dilinə, gedib düşüb bir dil bilməz əlinə. Gedib düşüb bir dil bilməz əlinə, fidan gözlüm, xumar gözlüm, nazlı nigarım mənim, aman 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 aman. Canlar yar, ay kız çoxdandır çəkmişsən məndən nəzərin, həsrətindən yanıram yoxdur bir xəbərin, çəkibdir qəsdimə cəllad kimi gözlərin, kaman bir tərəfdən yay bir tərəfdən, çəkibdir qəsdimə cəllad kimi gözlərin, kaman bir tərəfdən yay bir tərəfdən. Həsrətindəyəm ey yar, gələk sevgili dildar, məndən ayrı sanırdılar sən o zalım ər yar. Sənin eşqin edibdir, sənin eşqin edibdir bu aşiq izarı, gör necə bir bar. Sənin eşqin edibdir, sənin eşqin edibdir bu aşiq izarı, gör necə bir bar. Ay qız çoxdandır çəkmişsən həsrətindən yanıram yoxdur bir xəbərin, çəkibdir qəsdimə cəllad kimi gözlərin, kaman bir tərəfdən yay bir tərəfdən, çəkibdir qəsdimə cəllad kimi gözlərin, kaman bir tərəfdən yay bir tərəfdən. Həsrətindəyəm ey yar, gəl ey sevgili dildar, sənin eşqin edibdir, sənin eşqin edibdir bu aşiqin zarı, gör necə bimar. Sənin eşqin edibdir, sənin eşqin edibdir bu aşiqin zarı, gör necə bimar. Sənin eşqin edibdir, sənin eşqin edibdir bu aşiqin zarı, gör necə bimar. Eşk olsun Rövşən bəy. Çox sağ olun. Rövşən bəy, çox sağ olun. Bu hissi nəfəsi izinə. Siz sağ olun. Çox. Duyğulu mahnılarla doğrudan yaşadınız. Çox sağ olun. Başqa bir gün yaşatdınız bizə. Hətta bizi köyrətdiniz. Əlbəttə o gözəl bir qəmdir deyərdim. Hər zaman hamımızın içində olan bir şeylərə toxundunuz. İçimizdə, ürəyimizdə. Sağ olun. Çox sağ olun. Çox sağ olun. Siz də sağ olun. Ömər bəy, siz də sağ olun. Yaşayasınız sizi. Çox sağ olun. Yanar bəy, siz necəsiniz? İstəyirsən nə deyəsən, Əli Metxan? Bu musiqidən sonra istəyirsən nə deyəsən? Gözəl, yaxşı. Əlbəttə, bu musiqilər də bizi yaşadan. İçimizdə bir şeyləri orada eşib, eşəliyən, bir bayra çıxaran bir kədərimizi, qəmimizi yaşadan, yaxşı kədərdən əlbəttə danışıram. Gözəldir. Bu kədər gözəl kədərdir. İnsanı yaşadan da bunlar. Mən istəyirəm sizi dinləmək. Ondan sonra yəni biraz rəngimizi dəyişək, abı havamızı dəyişək, sizin o gözəl sazınızı, sizin o gözəl səsinizi eşitmək istəyərdim.
Elə mən sözsüz onda elə getirəm saza. Saz indi nə çalsın? Yox, hər bir şeyin öz yeri var. Axı, yox, o saz indi nə çalsın? Elə bu mahnının içindədir. Nə gözəl, olsun. Düzdür, Həlimət xanım, bizim veriliş canlı veriliş deyil. Amma mən buradan istərdim ki, bugün bu verilişi çəkilir, bəli, münasibəti vardı Dünya Ana Dili Günü ilə. Bunu da mən bugün bütün insanlara, özəlliklə bütün türklərə, azərbaycanlılara bu Dünya Ana Dili Günün qutlu olsun deyirəm. Qutlu olsun deyirəm, mən də. Və Güney Azərbaycanda ki, bu haqqı hələ yetirməyiblər, öz ana dillərinə çatmayıblar hələ. Onlara da təbrik deyirəm. İnşallah biz də ana dilimizi alacağıq və bugünkü günü, ana dili günü bayramın yap belə ürəkdən tutacaq inşallah. Altında bükülüb bellər, zülmət pəncəsində sıxılıb bellər. Şələlər altında bükülüb bellər, zülmət pəncəsində sıxılıb bellər. Sazlar toz basıb qırılıb tellər, sazlar toz basıb qırılıb tellər. Saz indi nə çalsın nə saz inci, saz indi nə çalsın nə saz inci. Təpili bir qulaqlar görməyir gözlər, boş yerə sorulur, boş yerə sözlər. Təpili bir qulaqlar görməyir gözlər, boş yerə sorulur, boş yerə sözlər. Bu kardan, bu kardan kimi ümid gözlər, bu kardan, bu kardan kimi ümid gözlər. Haray səsləməkdən boğaz incir, haray səsləməkdən boğaz incir. Bu kardan, bu kardan kimi ümid gözlər, haray səsləməkdən boğaz incir, haray səsləməkdən boğaz incir. Alnını dağlayır pinə bağlasın, xəlvətdə oynayır üzdə ağlasın. Alnını dağlayır pinə bağlasın, xəlvətdə oynayır üzdə ağlasın. Şərəfinə yağdır bığın yağlasın. Bu ağla saqqaldan namaz inci, bu ağla saqqaldan namaz inci. Şərəfinə yağdır bığın yağlasın. Bu ağla saqqaldan namaz inci.
ne elde tutum var ne dizde dayak. Güç basır belinden titreyir ayak. Ne elde tutum var ne dizde dayak. Güç basır belinden titreyir ayak. Bir kişi görmürem gedim ki sayak. O taydan bu taydan arazinci. Bir kişi görmürem Çoroğlu sayak. O taydan bu taydan arazinci. Bir kişi görmürem baba kim sayak. O taydan bu taydan arazinci. Sebem bu ne nesildi? Ümidler sizeydi o da kesildi. Boyundur ne sebem bu ne nesildi? Ümidler sizeydi o da kesildi. Nerleri bastılar löşler ezildi. Nerleri bastılar löşler ezildi. Çopansız köşkten cihaz inci. Kopansız köşkten cihaz indi. Nerleri bastılar löşler ezildi. Kopansız köşkten cihaz indi. Kopansız köşkten cihaz indi. Eşk olsun. Sağ olun. Çok sağ olun. Ümidler dediniz itib ama ümidlerimiz itmesin deyirəm. Heç var etməyəcək. İtməsin. Ümid insanı yaşadır, əzizlərim, əziz tamaşaçılar. Çok sağ olun. Ümidimiz yaşamalıdır ki, her şeyimiz yaşasın. Vətənimiz, dilimiz, her şeyimiz. İndi sözü vermək istəyirəm bizim gözəl musiqiçilərə. Anar bəy, necəsiz? Çok yaxşıyam. Mən istəyirəm, bu hava yaxşıdır. Biraz da saza qulaqsız, biraz da ruhlandır, maşallah. Mən istərdim sizin qarmonun ifasında bir musiqi olsun, rəng, istəyir rəqs. Necə? Ürəyinizdən keçən bir musiqini istərdim dinləmək sizdə. Lirik musiqi çalıram. Necə sizə rahatdırsa elə? Sonra Rövşən bəyin gözəl səsini işlər. İnşallah. Thank you.
çox var olasınız deyirəm. Çox sağ olun, Əmər bəy. Siz də sağ olun. Bəli, bugün həqiqətən yeni bir gün yaşadıq. İçimizdə həmişə deyir ki, musiqi, bəli, yeni bir hisslər yaratdı. Bugünkü günümüzdə bu gözəl bir... Musiqinin mucizəsidir daha. Hər zaman insanı bir... Bir yana aparır. Bir yana aparır, bir yanlar yaşadır da. Bir yana çırpır. Musiqinin mucizəsidir. Bəli, möcüzələrlə dolu ilahi bir nemətdir dedik. Əlbəttə, proqramımız sona yetir. İstəyərdik ki, sonluqda bizim gözəl bəyimizin o gözəl lirik səsini yenə eşitmək istəyərdik. Rövşən bəy. Məmuniyyətlə. Nə oxumaq istəyərdiniz? Valla, ürəyinizdən keçən, nə ürəyinizdən keçən? Gözəl bir musiqi var. O vaxtı mənim ustadım, Allah rəhmət eləsin, ruhu şad olsun, mərhum sənətkarımız İslam Rızayev oxuyub, Şahid Əbdülkərim oğlunun Şirin Yuxolaydı manısı var idi. Mən bir söz demək istəyərdim, İslam Rızayevlə biz çalışmışıq Muğam Teatrında Anar bəy, Ramin bəy, siz ruhu şad olsun, biz bir yerdə çalışmışıq. Birinci o oxuyub bu mahnını, Şirin Yuxolaydım. Buyur, çox istəyir. Ondan sonra rəhmətli Rövşən Behçət oxumuşdu. Sonra da gənclərdən mən müraciət eləmişdim. Bir günləri görə inşallah. Şirin yuxun arxasınca da bir dənə ritmik bir şey olsun. Başla. Biz də proqramımızın sonu. Mən dönmərəm sənin kimi
qara, gözlər qara sevgilim. Mən dönmərəm sənin kimi, sənin kimi gözəllər. Qışlar qara, gözlər qara, gözlər qara sevgilim. Qulanc qulanc örüklərin inandı, incimərəm sal boynuma dolan. Uca dünya, uca dünya qalandır. Rahim qurban, nazlı yara, nazlı yara sevgilim. Biz gedərik uca dünya, uca dünya qalandır. Rahim qurban, nazlı yara, nazlı yara sevgilim. Könlüm sənin həsrətindən üzülür. Biz sən, sənsiz bu ürəyim necə, necə döyünür. Sən çıxanda çəmən zara, çəmən zara sevgilim. Biz sən, sənsiz bu ürəyim necə, necə döyünür. Sən çıxanda çəmən zara, çəmən zara sevgilim. Qulanc qulanc öpüklərin inandı, İcimərəm sal boynuma dolan. Qulanc qulanc öpüklərin inandı, İcimərəm sal boynuma dolan. Gedərik uca dünya, uca dünya qalandır. Rahim qurban, nazlı yara sevgilim. Biz gedərik uca dünya qalandır. Rahim qurban, nazlı yara sevgilim. Göyünüzdə qızıl günəş, köksünüzdə rahat nəfəs, çevrənizdə el, ailə, arxanızda dost olsun. Evlərinizdə birlik, süfrənizdə bərəkət, ocağınızda hərarət, əllərinizdə dostluq olsun. Üzünüzdə sevinc, sözünüzdə cəsarət, yolunuzda uğur, həyatınızda əmniyyət, bağçanızda gül, çiçək, başımızda vətən havası olsun. Dilinizdə məhəbbət, ürəyinizdə ümid, gözlərinizdə həyat, başımızda vətən havası olsun. Sağ olun, əzizlərim. Bu gözəl musiqilərlə sizdən ayrılıq. Sağlıqla. Sağ olun. Gələ.